Daha bir qəza sərt döngədə sürət həddinin düzgün seçilməməsinə görə baş verib. İdarə etmədən çıxaraq yol kənarındakı maneəyə çırpılan avtomobildə bir nəfər həyatını itirib. Şahidlər deyir ki, yolun məhz bu hissəsində qəzalar tez-tez baş verir. Qeyd edək ki, qəza nəticəsində maşında olan sərnişin rayonun Mahmudlu kənd sakini 39 yaşlı Aslan Kirov ağır yaralanıb və xəstəxanaya aparılarkən yolda dünyasını dəyişib. Faktla bağlı araşdırma aparılır.